Nazirlər Kabineti sosial müavinətlərin, təqaüdlərin və kompensasiyaların təyin olunması üçün təqdim edilən sənədlərin və məlumatların rəsmiləşdirilməsi, baxılması və saxlanılması qaydalarının təsdiq edilməsi haqqında qərarında dəyişiklik edib. Bununla bağlı Baş Nazir Əli Əsədov qərar imzalayıb. Bu qaydalar Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun şəhər, rayon şöbələri və ya dost mərkəzləri tərəfindən sosial sığorta ödəyicisi və əmək pensiyası hüququ olmayan əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanununun 14.4-cü maddəsində göstərilən hal istisna olmaqla şəxslərə, o cümlədən Azərbaycan Respublikasının ərazisində daimi yaşayan vətəndaşlığı olmayan şəxslərə və əcnəbilərə dövlət qulluqçularına ömürlük müavinət istisna olmaqla sosial müavinətlərin ayrı-ayrı kateqoriya şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdlərinin və kompensasiyanın təyin olunması üçün təqdim edilən sənədlərin və məlumatların rəsmiləşdirilməsi, baxılması və saxlanılması qaydalarını tənzimləyir. Əmək pensiyası hüququ olmayan əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanununun 14.4-cü maddəsində göstərilən hal istisna olmaqla uşaqlara, ailə başçısını itirməyə, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara məhkəmə qaydasında fəaliyyət qabiliyyəti olmayan və ya məhdud fəaliyyət qabiliyyətli hesab edilmiş şəxslərə Azərbaycan Respublikasının Prezidenti tərəfindən müəyyən edilmiş bəzi kateqoriya şəxslərin şəhid olanların, müharibə əlillərinin, 20 yanvar hadisələri zamanı əlil olanların Çernobıl AES qəzası nəticəsində 1-ci və 2-ci qrup əlil olmuş, yaxud vəfat etmiş valideynlərin uşaqlarına habelə Çernobıl AES qəzası nəticələrinin aradan qaldırılmasında iştirak edən şəxslərin dispanser qeydiyyatında olan 16 yaşa dək ümumtəhsil müəssisələrində əyani təhsil alanlar üçün 18 yaşa dək uşaqlarına müavinət, təqaüd və kompensasiyanın təyin olunması üçün müraciət, onların valideynlərinin və digər qanun nümayəndələrinin övladlığa götürənin, qəyyumun, himayəçinin yaşadığı ərazi üzrə edilir. Qeyd edək ki, əmək pensiyaları haqqında Azərbaycan Respublikası Qanununun 14.4-cü maddəsində deyilir ki, bu qanunun 18.2-ci maddəsinə uyğun olaraq ailə başçısını itirməyə görə hesablanmış əmək pensiyasının sığorta hissəsinin onlardan hər birinə düşən məbləği sosial müavinətlər haqqında Azərbaycan Respublikasının qanunu ilə müəyyən edilmiş ailə başçısını itirməyə görə sosial müavinətin məbləğindən az olduqda əmək qabiliyyəti olmayan ailə üzvlərinin hər biri ailə başçısını itirməyə görə pensiya əvəzinə ailə başçısını itirməyə görə sosial müavinət almaq hüququna malikdir. Qanunun 18.2-ci maddəsində isə ailə başçısını itirməyə görə əmək pensiyasının məbləği müəyyənləşib. Mənbə big.az saytından.